şey. Əzizlərim, başı vasibin olan, bədəni süpərisi olan şəkili ekspertlərimiz gördü. Biz efir etqalarına əməl edirik, qaydalarına göstərə bilmirik. Siz gördünüz. Amma o şəkillərin niyə yayıldığını Narın bəyimin dilindən işləyək. Sonra müzakirələrə davam edək. Olar mı? Gedək, başlayaq. İnstagram sosial şəbəkədə mən onun bütün şəkillərini yaydım. Anasının, bacısının. Axtarış kimi də birini axtarışa verdim. Rayonda onun işlədiyi yeri tapdım. Mən bunu özüm elədim. Tapdım, hansı yerdə işləyir. Məqsədim o idi ki, oğlumun üzünü görsün. Məqsədim o idi. Ki, mən ona gedim o sualı verim ki, biz niyə boşanırıq? Oğlum artıq 3 aylıq idi. Qucağıma aldım, onun iş yeri biləndən sonra rayonda. Getdim onun iş yerinə. Qızımı da götürdüm. Getdim, o öz ikinci uşağın üzünü işlədiyi yerdə, kafedə, küçədə görüb, kafedə işləyirdi. İndi gördünüz mü? Yəni, maraqlıdır ki, o etdiyi hərəkətə görə utanır ya, yox. Bilərək eləyib, balasını göstərmək üçün. Balanı, balanı göstərmək üçün kişini gəlir o günə qoyasan. Narin bəy, doğrudan onu eləyəndən sonra başqa şeylər də var. Başqa nə olur olsun, səni başqa kişini... Mənim ikinci şahıma atalıq verdirmək istəmirdi onun bacısı. Onun şəxsiyyətini niyə? Mən... Niyə? Bilmirəm. Nə oyun qurur? Axı, qulaq asın, necə atalıq vermək istəmirdi? Sən uşağını, o... Uşağını şəxs, öz şəxsiyyətini götürüb Bakıya qaçmışdı. Ay bacı, qulaq as. Sən nikahınız var idi. Nikah vardı. Ay, dövlət nikahınız da var idi, düzdür. Necə verə bilməzdi nicahım o uşağı? Nikahım onlardadır. Qulaq asın, onun dəxli var, şey, o arxivdə var. Axı, mən xəstəxanaya girəndə bəlkə də burada... Necə, necə atalıq? Bu qasifin uşağı sən necə atalığı verə bilməz? Atalıq şəxsiyyəti tələb edirlər. Əgər siz qanunun... Ay, Narın bəyim. Narın bəyim, imkan... Əgər o yoxdursa, bəs kimin adı nə yazacaqdı uşağın adı? Və nə oldu? Onun şəxsiyyətini Narın bəyim, mən götürmüşdüm. Əgər sənin qanunu nikahın varsa, avtomatik o atalıq verir. Qanun nikahın var. O onu çox gözəl bilir. Avtomatik atalıq verir. Ay Fatimə xanım, canım mənim. O mən onu çox gözəl bilir. Mən gedib kopyasını çıxartdırmışam. Heç saqqız kağıdımın. Hamısı sənədləri olan. Surətini çıxartdırır, surətini. Fotoşop eləyən adam gedib İnstagramda neysə araşdırır. Hər şeyi. Hardan bilir? O elə şeyləri bilən olsaydı, onun hüquqi savadı yoxdur. O elə şeyləri bilə bilməz. Yoxdur, olmasa da. Yoxdur o hüquqi savadı. Tam eləmək asaddır, nəzakət xanım. Burada iki ekspert var. Deməli, Arzu xanım demirəm. Arzu xanım sakit təbiətli insandır. Doktorumuz... Arzu xanım imkan verirsiniz ki, danışsın. Üç dənə, belə deyim də, əcra ekspert oturub. Hansı ki, heç yerdə bunları susdura bilmirlər. Sən bizim üçümüzü də elə susturmuşsan. Xeyr, valla susturmuram. Maraqlıdır ki, bəlkə düz danışıram deyə susdur. Qız, nə düz danışırsan sən? Bəlkə düz danışıram. Sən heç nə düz danışırsan? Sən ilk gələn gündən mən bura gələndə səni görən kimi dedim ki, bu qız yalancıdır. Niyə yalancı deyirsən? Haqqı, haqqı tələb eləyən, yalancı, haqqı, haqqı, hüququ tələb eləyən. Haqqın hüququ tələb eləyən niyə yalançı olur? Ay qız, bura gəl, bura gəl, bura gəl. Ay, bura gəl, bura gəl, bura gəl, otur burada. Ay qız, bura gəl, otur. Otur, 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 otur,